Ermənistan silahlı qüvvələri sentyabrın 21-dən noyabrın 6-sına qədər Tərtər şəhərinə 21 raket atıb. Bu partlayan raketlərin sayıdır. Partlamayan evlərə, həyətlərə, sahələrə düşən raketlər də var. Belə raketlər aşkarlanaraq Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə, ANAMA-ya məlumat verilir. Son günlər rayon ərazisindən 5 partlamayan və 1,5 belə raket aşkar olunub. Hərbi ekspertlər deyir ki, 6 ədəd kasetli raket bir divizyon hərəkətini dayandırmaq və ya kiçik bir şəhəri tam məhv etmək gücündədir. İkinci Qarabağ savaşı başlayandan Ermənistan silahlı qüvvələri Azərbaycanın yaşayış məntəqələrinə kasetli raketlərdən atəş açır. Hələ 2008-ci ildə kaset sursatlar haqqında konvensiya ilə qadağan olmuş belə sursatlar Tərtə, Bərdə, Goranboy rayonları ərazisinə atılır. Məlumat üçün bildirək ki, bir kasetli raketdə hər birində 9 bombacı yerləşən 8 boru olur. Belə raketlərin bir çoxu idarə olunandır. Ermənistan silahlı qüvvələri raketləri məqsəd yönlü şəkildə Azərbaycanın əhalinin sıx yaşadığı ərazilərinin üzərinə tuşlayır. Raket təyin olunan əraziyə çatdıqda göydə partlayış komandası verilir. Həmin zaman raketin daşıyıcı hissəsindəki boruların içində yerləşən 72 bombacı ayrılaraq böyük bir əraziyə səpələnir. Hər bir bombacı yerə çırpılarkən daxilindəki 320 qəlpə yüksək sürətlə ətrafa yayılır. Bu zaman ərazidə olan hər bir canlıya, əşyaya qəlpənin dəyməsi ehtimalı həddindən artıq çox böyükdür. Oktyabrın 28-də Bərdə şəhərinə 3 belə raket atılıb. Biri əkin sahəsinə, digər ikisi isə şəhərin gediş-gəlişin gür olduğu hissəsinə düşüb. İki raketdən ümumilikdə Bərdə şəhərinə 144 bombacıq səpələnib, bu da 46.080 qəlpə deməkdir. Ermənistanın Bərdə şəhərinə raket zərbələri endirməsi nəticəsində 5-i qadın olmaqla 21 nəfər həmin gün həlak olub, 8-i uşaq, 15-i qadın olmaqla 70 şəxs isə müxtəlif dərəcədə qəlpə xəsarətləri alıb. Bir nəfər isə sonradan xəstəxanada dünyasını dəyişib. Bundan başqa, Bərdədə raket zərbələrinin təsirindən 30-dan artıq mülki infrastruktur obyektinə, din sakinlərə məxsus 20-dən artıq fərdi yaşayış evlərinə və 22 nəqliyyat vasitəsinə xüsusilə külli miqdarda ziyan dəyib. Goranboy rayonu ərazisində din sakinləri qarşı beynəlxalq konvensiyalarla qadağan olunmuş 4 ədəd kasetli raket atılıb. Nəticədə Goranboy rayonu Qızılhazılı kənd sakini həlak olub. Həmin ərazidə ANAMA mütəxəssisləri tərəfindən aparılmış əməliyyat axtarış tədbirləri zamanı 144 ədəd partlamayan 9N-235 bombacıqları, həmçinin 300 ədəd partlamayan M-85 bombacıqları aşkar olunub. 3 bombacıq xüsusi partlayış qrupu tərəfindən partladılmaqla məhv edilib. Tərtər rayonu ərazisində aşkarlanan raketlərin də yaxınlarda zərərsizləşdiriləcəyi bildirilir. Vətəndaşlar hər hansı bir şübhəli əşya, bombacıq və ya digər bu kimi qurğular aşkarladıqda həmin vasitələrə toxunmadan bu barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə məlumat vermələri xahiş olunur.